Ha. Necəsən, qardaş? Yaxşıyam, sağ olun. Amma məni bura niyə gətirdiyinizi hələ də başa düşməmişəm. Nə olub? Burada cinayətkarlar sorğu-sualı olunur. Yaxşı. Mənim bununla nə əlaqəm var? Yoxsa məni cinayətkar hesab edirsiniz, ha? Yox, qardaşım, elə hesab eləmirəm. Əlimdə tutarlı dəlillər var. Qardaş, tələsməyin də. Burada nəsə bir anlaşılmazlıq var. Mənə telefon lazımdır. Zəng eləyəcəm. Kimə, anana? Dilbər xanımın hər şeydən xəbəri var. Ona görə də səni sorğu-sual eləməyi mənə tapışırıb. Mənsə bütün məlumatları toplayıb, nəyəcəyimə sonra qərar verəcəm. Qardaş, xahiş edirəm. Tələsməyin də. Anamla görüşüb danışmalıyam. Yaxşı, sorğu-sualdan sonra danışarsan. Mən anamla indi danışacağım. Bəsdir. Nədir, bura sənin üçün uşaq bağçasıdır? Burada mən dediyim olacaq. İndi isə işə başlaya bilərik. Onu gətirin. Mən vəkil tələb edirəm. İndi sənə vəkil lazım deyil. Yaxşı, mənə də görüm. Bu adamı tanıyırsan ya yox? Yox, tanımıram. Deməli, tanıyırsan. Dedim axı, tanımıram. Lənətə gələsiz. Tanımıram, bəs salam da. Yaxşı, möhkəm. Bəs sən bu oğlanı tanıyırsan? Hə, tanıyıram. Deməli, ayrı-ayrı dindirməyə ehtiyac yoxdur. Yoxsa bu oğlanla birgə 15 il həbsxanada qalmaq istəyirsən? Nə 15 il? Hə? Axı, mən heç bir cinayət öyrətməmişəm. Səbirli ol, qardaş. Biz də elə bunu aydınlaşdırmağa çalışırıq. Möhkəm, buyur, hər şeyi əvvəldən danış. Bu mənə dedi ki, müdirini tutdurmaq istəyir. Dedi ki, ona kömək eləməliyəm. Bunun üçün mənə çoxlu pul verdi. Ona inanmayın. O yalan deyir. Davam elə. Onu niyə tutdurmaq istədiyini dedi? Hə, onun yerinə keçmək istəyirdi. Klinikasını ələ keçirmək fikri var idi. Bu nə boş-boş danışır? Görmürsünüz? Yalançının biridir. Hər şeyə yalan deyir o. Bəsdir görüm. İmkan ver işimi görüm. Davam elə. Dedi ki, müdirinin otağına narkotik qoymalıyam. Sonra isə polisə bu haqda xəbər verməliyəm. Narkotiki hardan aldın? Özü verdi. Hey, yalan danışma da yaramaz. Bu saat gözün oyaramaz sənin. Bəsdir. Səbrimi sınağa çəkmə. Yerində otur, yoxsa... Nə dediyini görmürsünüz? Yalan danışır da. Yaxşı, qoy axıra kimi sözünü desin. Bilirsən də, mənə yalan məlumat verdiyin üçün məsuliyyət daşıyırsan. Hə, bilirəm. Mən heç kimi aldatmıram. Yaxşı, bəs sonra nə oldu? Dedi ki, müdiri ürək cərrahıdır. Sənsə onun qəbuluna yazıldın. Onun fikrini yayındırıb, narkotiki otağında gizlətdin, elədi? Elədi ki, var rəis. Bura bax, bilirsən bunun üçün neçə il həbsdə yata bilərsən? Hə, cinayətdə əlim olduğu üçün 5 il həbsdə yatacam. Yaxşı, bəs sən nə deyirsən? O yalan danışır. De görüm, hansı sözü yalandı? Hamısı. Bütün dedikləri yalandı. Onda hər şeyi özün aç danış. Dostum, sənin anan mənim müəllimim olub. Əgər hər şeyi açıb danışmasan, onda sənə kömək eləyə bilməyəcəm. Məncə anan da bunu istəməz. Ona görə hər şeyi açıb danışmalısın. Anan sənin həbsə düşməyini istəmir. Ona görə hər şeyi mənə bir-bir danış. Başda. Hər şeyi mən planlaşdırdım. Amma narkotiki o özü tapıb gəldi. Narkotiklə heç bir əlaqəm yoxdur. Narkotiki
gizlətmək fikri ona aid idi, mənə yox. Mən günahkar deyiləm. Mən sadəcə ondan xahiş elədim, vəssalam. Yaxşı, onu götürün, aparın. Nə? Qalx. Dayanın, hara? Anlama sən gələməliyəm. Qalx dedim, qalx. Bu qanunda da yazılıb. Bu mənim qanuni haqqımdır. Hey, bırak məni. Kəs səsini. Mənə telefon verin. Kəs səsini, dedi. Mən dediyinizi elədim. İndi sizin növbənizdir. Narahat olma. Mən sözümdən heç vaxt dönən adam deyiləm.